Financial
reporting haqqında danışacağıq və ona görə biz başa düşməliyik onun məqsədi nədir financial reportingin. Ümumiyyətlə, maliyyə informasiyası nə sayılır, maliyyə hesabatları nə sayılır, danışacağıq. Maliyyə standartları nədir və nəyə görə onlar lazımdır, hansı mühüm mühasibat çox prinsipləri var. Bu çox prinsipləri dəcə deməkdim, mühasibatın konsepsiyalarıdır, ümumiyyətlə, hesabatların hazırlanması konsepsiyaları. Bir az da audit haqqında danışacaq, ona görə ki, yox, mən auditiram, sadəcə nəyə görə audit ümumiyyətlə lazımdır. Siz hamınız bilirsiniz ki, maliyyə hesabatlarını audit rəisi heç kim ümumiyyətlə qəbul etməli, heç kim ümumiyyətlə audit rəyi olmayan hesabatlara baxmaq belə istəyir. İndi birinci sualım olardı, siz necə fikirləşirsiniz? Kim deyə bilər, nəyə görə maliyyə hesabatları nəyə lazımdır? Buyurun. Kim tərəfdən? Kim tərəfdən? Kim tərəfdən nəzarət etmək üçün lazımdır? Bəs kim hazırlayır onda maliyyə hesabatlarını? Maliyyəçi, mühasibat. Bəs kim axırda maliyyə hesabatlarını təsdiq edir? Baş mühasibdən başqa kim təsdiq edə bilməlidir? Auditdir, yox, audit qrağı var. Şirkətdən kim? CEO. Siz rəhbərliyi management özü təsdiq edir, hazırlayır. Bəli. Bəs nəzarət üçün o necə, bəs nə üçün onu hazırlayır, kimin üçün? Kimin qarşısında? Şərhol, səhmdarların qarşısında. Və ümumiyyətlə, maliyyə hesabatlarında onlar nəyi göstərmək istəyirlər? Position. Position nədir? Hər hansı bir növbədə maliyyə vəziyyəti. Maliyyə vəziyyəti, maliyyə durumu şirkəti. Hə? Məsələn, balans kitabını göstərdir. Deməli, baxaq, doğru düzgündür cavablar. Deməli, əsas nəyi göstərmək istəyir ki, ümumiyyətlə, şirkət bir dövrdə hansısa bir qazanc əldə edir ya yox. Şirkətin aktivləri və öhdəlikləri necə bir-birinə qarşı dayanır. Ola bilər ki, elə bir vəziyyət ola bilər ki, ümumiyyətlə, öhdəlikləri aktivlərindən daha da çoxdur. Ümumiyyətlə, şirkətin pul vəsaitləri necə, dövriyyəsi nə yerdə? Ola bilər ki, şirkətin gözəl göstəricilər gəlir baxımından göstərir, amma bir tərəfdə nə heç bir pul vəsaitləri əldə yoxdur. Biz buna axırda qaydacaq, bir yaxşı bir məsəl də gətirəcəyik. Sonra göstərir ki, ümumiyyətlə, şirkət qazancı əldə edir, onu minir, investisiya edir, yoxsa bütün qazandığını paylaşdırır. Bu da çox mühüm bir məlumatdır. Da ona görə ki, görsək ki, şirkət nə qazanır, hər bir səhmdarlara qaytarır. Onda o deməkdir ki, bu şirkət statik olaraq heç nə təzədən öz əməliyyatlarını genişləndirmək üçün heç bir investisiyalar eləmir. Ona görə, necə deyirlər, investorlar, hər investor bir gün yanaşır. Bəzi investorlar istəyir tez bir halda özlərinə gəlir əldə etsinlər. Onda onlar o şirkətlər ki, bütün qazandığını paylaşdırır, onlar da maraqlı olacaqlar. Amma elə investorlar var ki, doğru indiki halda heç bir pul onların doğrudan da heç maraqlandırmır. Onlar istəyirlər daha da indi investisiya qoysunlar və gələcəkdə daha da böyük gəlirlər əldə etsinlər. Və ona görə onlara maraqlı ola bilər o şirkətlər ki, hansı ki, bütün qazandıqlarını investisiya edir şirkətin gələcək əməliyyatlarını genişləndirməsinə. Və əsas odur ki, biz danışanda da maliyyə hesabatlarının təqdim edilməsi, financial reporting haqqında danışanda biz danışırıq ki, şirkətin rəhbərliyi və qıraq maliyyə hesabatlarının istifadəçiləri arasında bir köprü yaranır. Bəs bu management, bu daxili nəzarətin yerinə qoyulmasına görə deyil. Bu sadəcə qıraqda olan bir istifadəçilərdir. Hansılar ki, bizə deyil, biri səhimlər olardır. Ona görə ki, biz tez-tez görürük. Ümumiyyətlə, olanda ki, kimsə gedir özünə bir maqazin açır, hə, özü də onu işlədir, özü də onun rəhbəri də olur, mühasibi də olur, menedjeri də olur və hərdən satıcısı da özü olur da. Amma biz indi danışanda ümumiyyətlə, böyük bir şirkətlər haqqında danışırıq, böyük bir korporasiyalar haqqında danışırıq. Harada ki, sahibkarlar doğru çox qıraqda dayanırlar və bütün şirkətin əməliyyatı, bütün mühüm fəaliyyətin hamısını
rəhbərlik, menecment adlanan rəhbərliyi aparır. Səhmdarlardan başqa, investorlardan başqa kimi biz tanıya bilərik maliyyə hesabatlarının istifadəçisi kimi? Dövlət orqanları, banklar, supplierlar, bələdçilər, stakeholderlar, shareholderlar, bütün stakeholder, sonra stakeholderlar kim ola bilər? Dövlət, düzdür, banklar, bəli, müştərilər ola bilər. Banklar nəyə görə maraqlıdır? Biz bilirik ki, hər hansı bir bank kredit verməkdən qabaq, indi böyük şirkətlərə, böyük kreditlər haqqında danışırıq. O, maliyyə hesabatlarına, audit olunmuş maliyyə hesabatlarına baxmasan, heç bir kredit açmayacaq. Məqəl ki, onlar əmin olmalıdırlar ki, bunlar bu gün verəcək bu krediti, sonra bu krediti geri ala biləcəklər və faizləri də ala biləcəklər. Sonra, bəs nəyə görə padrəkçılar maraqlıdır? Padrəkçılar, supplierlar. Ona görə ki, biz öyrətmişik ki, indiki halda çox vaxt alış-verişlər nəxt vəsait getmir. Dağdan on account deyilən bir şey var. 30 gün verilir, 45 gün verilir də mallar ya da ki, xidmətlər göstərilir və 30-35-45 günün ərazisində şirkət onu ödəyə bilər. Bu da bir cür kreditdir. Bu da bir cür kredit formasıdır ki, şirkət qısa müddətli olaraq əldə edir. Ona görə padrəkçılar, ümumiyyətlə, customerlar da, onlar da maraqlıdır. Görək, sonra nə haqda danışa bilərik biz? Mən danışmaq istəyərdim, belə bir məsələlər var. Ümumiyyətlə, biz keyfiyyət baxımından biz maliyyə informasiyasından nə gözləyirik? Necə deyənir, financial reporting teoriyasında belə bir anlaşmalar var ki, understandability, decision usefulness, the relevance, reliability. Understandability məncə hamıya aydındır. Nəyə görə biz buradan başlayırıq, ona görə ki, sonra gələndə ayrı-ayrı konseptlərə ki, biz başa düşək nəyə görə ümumiyyətlə bu konsepsiyalar tətbiq olunur. Understandability düzdür. Maliyyə hesabatları aydın olmalıdır oxuyucuya. Aydın olmalıdır, bu dil baxımından deyil ki, Xitay dilində və Azərbaycan İngiliz dilində. Bu, o deməkdir ki, hansısa bir bazanın əsasında qurulmalıdır da maliyyə hesabatları. Məsələ, bir maraqlı bir məsələ gətirə bilərdim də olmuş. Mən bir dəfə intervyudə iştirak edirdim və bir dənə kandidat gəlib mühasibat haqqında hansı sualı verir, amma bir cür hər suala bir cür cavab dağıdır. Soruşurdum, məsələn, bunu haradan götürəcəm? Mən babanın şirkətində işləyirəm, baba belə deyir, baba belə deyir. Deyir, başa düşürəm, siz ailəvi mühasibat uçaq prinsipları deyəsən, siz özünüz üçün tədbiq eləmişsə, elə olmamalıdır. Ona görə ki, hələ bir cür, istədiyi cür hər gəliri saysa, fikirləşin, investorlar dəli olar, onlar necə bir hesabatı o birisi ilə müqayisə edə bilərlər, heç cür. Ona görə, İnformasiya başa düşünməlidir və əsas odur ki, o qərar vermək üçün faydalı olmalıdır. Decision usefulness. Decision usefulness-ı da deyəndə biz bir neçə dənə konsepsiyalara həll edirik. Relevance, reliability. Relevance, o, münasibliyi. Münasibliyi deyəndə biz danışırıq predictive value, feedback value, timeliness. Predictive value. Kim deyə bilər, ümumiyyətlə, kim necə fikirləşirsiniz? Bu üç dənə konsepsiya hansı ki münasibliyi bizə göstərir? Predictive value, feedback value, timeliness. Nə haqda sizcə o danışır? Predictive value, siz hansısa... Hansı ümumiyyətlə nə gözləyə bilərsiniz? Siz ümumiyyətlə, maliyyə hesabatına baxanda siz bu şirkətdə nə gözləyə bilərsiniz, onu müəyyənləşdirməyə çalışırsınız. Ona görə maliyyə hesabatları sizə hansısa bir gələcəyi görmə qabiliyyətini göstərməlidir. Siz görsəz ki, şirkətin yaxşı bir neçə ildə dövriyyələri var, şirkətin daha samballı balansı var, onun aktivləri və pasivlərinin yanaşması çox yaxşıdır. Ona siz hansısa bir yaxşı gələcək fikirləşə bilərsiniz bu haqda. Feedback value bəsdə haradan gəlir? Predict eləmək üçün o feedback-ın güzəliyidir. Yox, birinci predict edirsiniz siz.
siz gəlirsiniz, maliyyə hesabatını götürürsünüz, baxırsınız və nəyisə, hansısa planlar öz fikrinizdə qurursunuz. Tanış hisbətində qəbul eləməliyik ki, bilmək qapıyla kreditdə. Öz bir il sonra yəqin ki, siz investisiya eləyəndən sonra ya da ki, ola bilər ki, siz çox təmkinli insansınız və bir ildə gözləyirsiniz, görürsünüz, ümumiyyətlə, siz predikt elədiyiniz bir məsələlər doğrudan da həyata keçdi ya yox və siz maliyyə hesabatını götürüb ucu feedback-a baxırsınız. Baxırsınız ki, doğrudan da mən keçən il baxdım, belə bir planlar özüm üçün nəzərə aldım ki, şirkət burada olacaq. Və görsəniz ki, yox, doğrudan da bu maliyyə hesabatı feedback vermir sizə, istədiyiniz feedbackini, onda siz bəlkə də ki, bir il bundan qabaq götürdüyünüz qərardan keçinə bilərsiniz. Bəs timeliness nədir? Məncə, əsas timelinessdir. Vovrimen nədir? Vaxtında. Biz, necə baxa bilərsiniz? Maliyyə ili qutarır və maliyyə hesabatları 2 il ondan sonra çıxır. Onun hansısa bir faydası var? Yox. Ona görə maliyyə hesabatları, ona görə biz bilirik ki, ümumiyyətlə, New York birjasında o şirkətlər ki, hansıların səhmləri New York birjasında alqı-satqıda mövcudlar, onların maliyyə hesabatları, audit olunmuş maliyyə hesabatları ən geci mən bilən fevralın 20-sinə qədər tamamilə buraxılmalıdır. Belə baxanda yanvarın 20-sinə ucu hansısa birinci maliyyə informasiya ucu buraxılmalıdır birjaya. Belə baxanda böyük şirkətlər, korporasiyalar, BX, SON və ümumiyyətlə, worldwide şirkətlər onların cəmi cümlətəni maliyyə ili qutarandan sonra 1 ay 15 günləri var ki, o boyda bütün dünya üzrə bütün maliyyə hesabatlarını yıxsınlar, konsolidasiya eləsinlər və auditdən keçirsinlər və onları təqdim etsinlər öz investorlarına və birjaya. Timeliness çox mən deyərdim ki, bunların hamısından vacibdir məsələdir. Reliability deyəndə ki, biz etibarlılığın haqqında danışırıq. Maliyyə hesabatlarının nə qədər etibarlıdır. Burada biz danışanda biz danışırıq verifiability, representation of faithfulness, neutrality. Verifiability etdə yoxlanıla bilməkdir. Əgər hansısa maliyyə hesabatları yoxlamaq heç cür mümkün deyilsə, onda bu maliyyə hesabatlarının birincisi audit rəyini almayacaq, ikincisi də onun heç faydası yoxdur. O deməkdir ki, misal üçün də sən orada hansısa aktivləri gətirib bazar dəyərini göstərmək istəyirsənsə və bazar dəyəri bu aktivlər üçün müəyyən etmək olmursa, yox, sən üstündə dayanmışsan ki, mən istəyirəm bazar dəyərini göstərmək, o olur göstərir ki, yox, sənin maliyyə hesabatlarına çox da güman etmək olmaz. Buna görə ki, bu ki rəqəmlər sən orada göstərirsən, onları yoxlamaq mümkün deyil. Representational faithfulness o deməkdir ki, sən nəyi göstərirsən, doğrudan da mövcud olmalıdır. Ümumiyyətlə, reportingdə, mühasibatda belə bir konsepsiya var, deyirlər substance over the form. Fərq eləməz nə cür hüquq baxımında nə cür hansısa transaksiya vurulur. Əsas odur ki, nə üçün olunur. Ona ki, biz bilirik ki, hüquq baxımından transaksiyaları 1000 cür qurmaq olar və 1000 formada təqdim etmək olar. Əsas o deyil, biz də ümumiyyətlə auditlə məşğul olanda görürsünüz, deyirlər ki, şirkətə biz bunu belə istəyirik, amma belə vurmamışıq, belə yazmışıq. Deyirik ki, biz başa düşürük, siz belə yazmışsınız, amma biz də bir il deyil buna məşğul, biz başa düşürük ki, siz nə etmək istəyirsiniz axırda da, sizin məqsədiniz bu deyil. Bu formanı bu cür təqdim etmək hələ o düzgün deyil. Ona görə maliyyə hesabatları da elə hazırlanmalıdır ki, onlar əks etməlidir doğrudan da nəyi şirkət etmək istəyir. Və neutrality odur ki, obyektiv olmalıdır. O, heç cür nə rəhbərliyin istədiyini göstərməməlidir, heç zaman. Bu, maliyyə hesabatları çox neutral olmalıdır. İkinci deyirlər, mən deməzdim ki, ikincidir, bu da çox vacib bir məsələdir. Bu, comparability və consistency. Comparability haqqında biz danışdıq. Biz dedik ki, hərə hansısa standartlara uyğun sən onu hazırlamalısın. Ola bilməz ki, sən istədin, mən istədim də bunu belə sayıram, inventarı belə sayıb, özüm belə qoyacaq. Ona görə ki, investor bir maliyyə hesabatını o birisi ilə müqayisə edə bilməsə, onda o düzgün özü üçün qərar da qəbul edə bilməyəcək.
Biz biraz danışanda daha da konsepsiyaları mən başa salacağım, bəlkə də daha da aydın olacaq. O sadəcə o demək deyil, kimsə düzgün edir standartlara görə, kimsə düzgün etmir, öz bildiyini edir. Yox, standartlar belədir ki, həmişə sizə bir neçə dənə variant təqdim edirlər. Yəqin hamı eşidib əsas aktivlərin köhnəlməsi, amortizasiya haqqında. Hamı bilir ki, biz aktivi alanda, biz aktivi xaricə silmirik. Həmişə biz özümüzdə, onun balansımızda aktiv kimi saxlayırıq. Bəs aktivin amortizasiyası da bir neçə cür sayıla bilər. Bəs o demək, standartlara uyğun olaraq sən aktivin amortizasiyasını bir neçə formada saya bilərsən. Straight line deyirlər də, ilbəil, double declining, hamısı asılıdır sən o aktivi necə istifadə edirsən. İndi fikirləşin ki, siz götürürsünüz, deməli, burada bir aktivi sayırsınız bu standartlara görə, o birisi isə şirkət o biri standartlara görə aktivin amortizasiyasını sayır. Və heç biri biz öz maliyyə hesabatlarında bu məlumata açıqlanmırsınız. İnvestor götürəcək deyəcək, bu pis şirkətdir, bunun amortizasiya xərcləri çoxdur, o birisinin isə amortizasiya xərcləri azdır, yəqin ki, bu daha da yaxşı investisiyadır. Amma dərinə baxanda, əgər geçsə investor, mühasibat uçuq prinsiplərinə, açıqlamasına keçsə, maliyyə hesabatında və görəcək ki, yox, oradan da əsas iş bunda deyil, iş ondadır ki, bu şirkət amortizasiya üçün bir metodu tətbiq edir, o biri şirkət də o birisi metodu tətbiq edir və bəlkə də iki şirkət eyni metodu tətbiq etsəyirlər, onların axırda xalis mənfəəti eyni olardı. Bəs, comparability o haqdadır, sən ümumiyyətlə nə edirsən, onu düzgün əks etdirməlisən, düzgün açıqlamalısan maliyyə hesabatlarında ki, investorlar, ümumiyyətlə tək investorlar hər hansı bir maliyyə hesabatının istifadəçisi imkanı olsun ki, o maliyyə hesabatlarını düzgün başa düşsün və düzgün o birisilərlə müqayisə edə bilsin. Bəs consistency onda nədir? Ardıcılıq. Yox, bilirəm, ardıcılıq. Bəs o nə deməkdir? Yox. Maliyyə, biz deyirik ki, maliyyə... Stability kimi bir şeydir. Stability nədə? Bəli, istifadə etdiyin standartlarda düzgündür. İstifadə etdiyin standartlarda da sən hər il bir cür amortizasiya metodu seçsən, yəqin ki, o düzgün olmaz. Bu il mənfəətim yaxşıdır, gəl, biraz çox xərcə salınmaq, bizə gələn ilə azdır bunda, indi bu il biraz az. Biz belə alınacaq ki, sən həmişə oynayacaqsan da öz rəqəmlərindən. Bu il mən götürümə az amortizasiya edeyim, gələn ilə çox eləyim. Ümumiyyətlə, mühasibətlər belə məsələləri xoşlayırlar və mümkün qədər olarsa, onlar çalışırlar yaxşı ildə daha da çox xərcləri göstərsinlər, pis ildə daha da az xərcləri göstərsinlər ki, ümumiyyətlə, şirkətin mənfəəti, xalis mənfəəti ilbəyil daha da, necə deyilər, smoothda, daha da eyni görsənsin, stabil görsənsin. Amma burada bir limit var. Bu, heç cür qoyulmur və sən əgər hansısa bir tətbiq edin, uçuq prinsipini dəyişmək istəyirsənsə, problem yoxdur. Bu sənin maliyyə hesabatındır, sən hər şeyi dəyişə biləsin. Amma çox xaric edir, qayıt ki, keçən illəri də dəyiş ki, və onları da təzədən təqdim edə bu maliyyə hesabatında. Ki, məlumat il bəyil davamlı göstərilsin maliyyə hesabatlarında. Və biz danışdıq indi keyfiyyət baxımından, maliyyə informasiyasından biz nə gözləyirik. Amma bil ki, bu keyfiyyət baxımından advantage hərində, də hansı nəyisi gözləyir. O biri tərəfdən bizim limitlərimiz də vardır, hansısa bir konsepsiyalar var ki, hansılar ki, bizə doğrudan da maliyyə hesabatını lap dəqiq, hər qəpiyinə qədər düzgün göstərməyə imkan verilir. Nəyə görə? Belə bir prinsip var, cost effectiveness, dəyər baxımdan, xərc baxımdan effektivlik. Biz yazırıq ki, həmişə benefit faydası xərcdən yüksək olmalıdır. O nə deməkdir? Siz necə başa düşürsünüz? Fikirləşin, əgər siz hansısa bir maliyyə hesabatı hazırlamaq üçün 1 milyonluq IT sistemi özünüzdə gətirib alıb qoymalısınızsa,
və bu doğrudan da bu maliyyə məlumat sizə heç bir fayda gətirməyəcəkdir. Gətirəcək maraqlıdır, hə, gözəldir, baxdıq, yaxşıdır. Amma belə pul baxımından da siz bu biznesdir, da, bu gözəllik üçün eləmir, bu kiminsə xoşuna gəlmək üçün eləmir, bu sadəcə pul qazanmaq baxımından elənilir. Əgər siz görürsünüz ki, doğrudan da bu investisiya, bu 1 milyonluq IT sistemi quraşdırmaq nədir ki, hansısa bir hesabatı əldə etmək üçün lazım deyilsə, onda yəqin ki, heç kim ona getməyəcək. Və bu, hansısa tərəfdən limit adlandırmaq olar. Sonra belə bir yaxşı konsepti var, mən onu çox xoşlayıram. Doğru, auditə gələndə mən çox biraz narahat idim. Mən elə bilirdim ki, tüm gecə gündüzüm hər qəpiyi saymaqla məşğul olacaq. Amma sonra belə bir konsepsiya açdım özüm üçün, materiality deyilən bir konsepsiya. Hamı onu xoşlayır, əsas da klientlər xoşlayır. Nəyisə gəlirsin, deyirsən ki, mən səhv tapmışam, deyilər, bu immaterialdır bizim üçün. Nədir immaterial? Buyur, buyur, bir video. Adı şirkətlər gibi, adı ilə nədir? Yox, sadəcə o adı şirkətlər gibi. Sən gək qoyular ki, 10 min manatdan aşağıda əməliyyatlara baxılır da, yəni... Yox, yox, yox. Əməliyyatlar sərf olanlar 10 min aşağıda sərfə dalandır. Yox, mən nəyə görə audit şirkəti baxımından siz ona baxırsınız? Ümumiyyətlə, management olaraq və əmrəhbərlik hər qəpiyə görür. Mənim qoyulur. Hə? Biz yəni bir məsələ gətirək də, ümumiyyət götürək, bilməm, böyük bir qlobal şirkət Exxon olsun da, onun milyardlarla aktivi var. Milyardlarla aktivləri var da, adamın bir neçə milyard aktiv. Rəhbərlik hesablayanda görür ki, inventarı sayanda 100 min manatlıq inventarın nəsə dəyərini tapa bilmirlər. Və 100 min manat çox, 100 min manat az, hansısa investorun qərarını dəyişəcək Exxon barəsində. Milyard aktivin qarşısında 100 min manat inventarın az ya çox olması. Materiality odur, nə qədər mühümdür. Amma bu çox bir, necə deyərlər, subyektiv konseptdir. Ona görə ki, siz heç vaxt bilə bilmərsiniz, investor nə o özü üçün material sayılır. Atıq, biz obyektiv insan tərəfindən baxırıq. Ümumiyyətlə, insanlar bölünürlər, kim daha xəsis olur, kim daha ürəyə açıq olur. Daha xəsis insanlar üçün hərdən hər manatdır, 1 manat daha 2 dollar da vacib olur. Ona görə obyektiv insan yanaşar, o bilir ki, bilir ki, o 100 min indi manat, 100 minlik inventarı gedib axtarıb saymaq üçün bunun şirkəti 5 nəfər tökməlidir, 1 ay tökməlidir açıq. Belə baxanda onların maaşlarını sayanda, amortizasiyasını, bütün şirkətin overheadlərini sayanda elə həmin məbləğə çıxır da. Və ümumiyyətlə baxır ki, yaxşı da indi milyard aktivim var indi. Biz də necə də, cibimizdə 500 manat olanda yəqin ki, 2 manatı çatmayanda fikir verməliyik, amma yəqin ki, 10 manat olanda 2 manat çatmayanda bizim üçün bu daha da... Maaşıdır. Nə, decision nə qədər, sizin qərarınız nə qədər dəyişəcək olar. Və konservativ prinsipi var. Konservativizm, nədir konservativizm prinsipi? Çox optimistik, mən deyərdim daha da ki, mən ayrı cür deyərdim, siz çox pessimistik olursunuz. Ona görə ki, əgər siz görürsünüzsə, şirkətin hansısa bir tərəfdən, hansısa zərərə düşə bilər və bu zərər ucu ehtimal oluna bilər, siz hələ o zərərə düşmədən gün gəlib o zərərin əks etməlisiniz öz maliyyət hesablarında. Siz deməlisiniz ki, siz necə, mən görürəm ki, sabah nəsə olacaq və sabah yox, ucu bugün nəsə olub və bunun effekti sabah belə olacaq. Və mən görürəm ki, banklar, indi Avropada bankların vəziyyəti ağırdır. Deməli, əgər mənim bondlarım varsa, onların dəyəri çox güman ki, ucu bugündən ucu düşüb. Ona görə o deməkdir ki, konservativizm prinsipi ondadır ki, nə qədər pis olsa, o qədər də çox yazmalısınız xərc baxımından. Ya da ki, əgər görürsünüz ki, siz indi belə baxaq da, sizin zavodunuz yanır və zavodunuz yanan vaxtı qıraqdakı evlərə zərər dəyib. Və siz bilirsiniz ki, maliyyə hesabatı buraxılan tarixə zavod yanmışdı və o zərər dəymişdi. Sadəcə insanlar indi, kimsə indi yarasını sağaldır, kimsə özünə gəlməkdədir, hələn vaxtları olmur ki, geçsinlər indi sizə polisə ya da ki,
məhkəməyə versinlər. Amma siz başa düşürsünüz ki, əgər siz onlara yaxınlaşıb kompensasiya verməsə, mütləq onlar məhkəməyə müraciət edəcəklər və kompensasiyasını sizdən mütləq alacaqlar. Və ona görə bunu başa düşərək siz öz hüquqşünaslarınızı çağırıb, bu xərci təxmin edib, sayıb, özünüz uca ilin axırına məhkəmə işləri açılmamış, ümumiyyətlə, heç kim tərəfindən heç bir sual almamış, heç bir istək eşidilməmiş, uca siz yazmalısınız özünüzə o xərci, ona görə bilirsiniz ki, olacaq. Amma o biri tərəfdən də, konservatizm prinsipi deyil də, o biri tərəfdən siz produkt satırsınız və bilirsiniz ki, hansısa sizin müştəriləriniz, indi bilməm, zərər çəkib sizin satdığınız məhsullardan. Və siz bilirsiniz ki, siz ildən sonra adını biləcəksiniz mi? Siz kimlərsə nəsə almışsınız və zərər çəkmişsiniz. Hansısa məhsul almışsınız, zərər çəkmişsiniz və siz bilirsiniz ki, indi vaxt yoxdur, indi maliyyə hesabatını tez hazırlayın, bıraxın. Mən çox güman ki, gedəcəm və məhkəməyə də verəcəm, lazım olsa kompensasiyamı da alacaq. Amma konservatizm prinsipi nə deyir? O bir şirkət zərər çəkən, zərəri verməli olacaq şirkət. Bunu ucu özünü sayıb yazmalıdır. Amma siz yox. Konservatizm ondan ibarət ki, bu yaxşı bir şeydir də siz kompensasiya alacaqsınız da bu müsbət bir şeydir. Hələm ki, siz kompensasiyanı almamsınız, sizin ixtiyarınız yoxluğunu yazmaq. Amma əgər bilirsiniz ki, siz kompensasiya verməli olacaqsınız, onda onu əksib etməlisiniz. İndi isə mən danışmaq istəyərdim maliyyə hesabatları haqqında. Hansı maliyyə hesabatları ümumiyyətlə siz tanıyırsınız? 4 dənə, hansı? Məhsib 5 dənə tanıyım. Yox, 5 dənə deyin, də 4 dənədir. Mən razıyam ki, 4 dənədir. Onlara görə nə olur? Düzdür. Açıqlamalarsız maliyyə hesabatları, toplam maliyyə hesabatları sayılır. Loss to financial statement çox vacib bir hissəsidir. Hansı bir maliyyə hesabatı. Statement of financial position. Doğru, IFRS-də ucu balansı siz eşitməyəcəksiniz. Ona görə ki, bu maliyyə hesabatının adı dəyişilib. Maliyyə vəziyyəti haqqında hesabat adlanır o. Statement of financial position. Nə deyə bilərsiniz? Statement of financial position nə göstərir? Hər az ürün müddət dövr əzində şirkət ərzində yox. Hər az dövrdə, nöqtə olaraq dövrdə. Nöqtə olaraq. Hər hansı bir dövrdə nöqtə olaraq şirkətin vəziyyəti haqqında məlumat, şirkətin aktivləri haqqında, şirkətin öhdəlikləri haqqında, şirkətin də kapital qoyuluşu haqqında. Okay. Hamı da bilir ki, həmişə aktivlər bərabərdir, öhdəliklər çıxılsın kapital. Biz bunu, bu, necə deyərlər, bunun arxasında məntiq nədən ibarətdir ki, izah edə bilər. Əsr bərabərdir, Bəli, bəli. Buyur. Düzdür, tamamilə düzdür. Sən aktivin hardan yarana bilər? Ən birinci aktivin. Şirkət açıldı, sənin səhmdarların, sənin pul kapital qoyuşu etdi. Sənin aktivin yarandı bir tərəfdən. Bəli, o bir tərəfdən də sən öhdəliyin, amma buna öhdəliyi deməyin kapital qoyuşu yeri. Ona görə ki, səhmdarlar tərəfindən kapital qoyuluşu yarandı. Ya da ki, sən gedirsən, bankdan hansısa bir kredit əldə edirsən, sənin aktivin yaranır, pul vəsaitdir və o bir tərəfdən də sənin öhdəliyin yaranır. Bankın qarşısında borc. Sonra da sən gedirsən, pulu xərcləyirsən, özü və avadanlıq alırsan, amma heç də dəyişmir də, sən bir aktivdən o biri aktiv əldə edirsən. Sonra görürsünüz ki, həmişə, hər bir zaman hansısa bir transaksiya baş verəndə həmişə bu bərabərlik saxlanılır. Bir də əsas vacib bir məsələdir ki, biz deyəndə ki, 4 dənə ən əsas maliyyə hesabatları var. Bu 4 maliyyə hesabatları bir-birlərinlə çox necə deyə, interrelated olmalıdır bir-birlərinin. Deməli, statement of balance sheet-in axır datası həmişə maliyyə hesabatının income statement-ın dövrünün axırı ilə bir sözü gəlməlidir. Cash flow-un da, statement of equity change-i də hamısı ilə bir olmalıdır. Biz bunlar həm bütün maliyyə hesabatları bir dövrü əhatə etməlidirlər. Sadəcə bəzi hesabatlar dövr ərzində baş vermiş transaksiya məsələlərə götürür, amma
Balanşit isə həmin dövrün axırında olan maliyyə vəziyyətinin maliyyə durumunu göstərir. Deməli, hamı bilir də aktiv nədir. Amma mən sizə bir təzə bir şey demək istəyirəm aktiv haqqında. Mən əminəm ki, bunu sizin kitləsi olacaq. Aktiv deyəndə 4 dənə konsepsiyada. Ekonomik resurs, keçmiş transaksiya olmalıdır. Keçmiş hansısa bir transaksiya olub, siz əldə etmişsiniz ekonomik resurs. Onun hansısa gələcəkdə ehtimal olunan faydası olacaq sizə və controlled. Və oxusanız da görəcəksiniz ki, obtained or presently controlled. Düz, o mütləq deyil ki, siz hansısa aktivi əldə edəsiniz. Düz, ola bilər ki, siz o aktivin sahibkarı olmaya bilərsiniz, amma o aktivi kontrol edə bilərsiniz. Sizin üçün bir məsəl gətirim o. Fərz edək ki, hansısa bir avadanlıq var və avadanlığın ümumiyyətlə istifadə dövrü 20 ildir. Hansısa şirkət gedir o avadanlığı alır və siz gedirsiniz həmin o şirkətdən o avadanlığı 19 ilə icarəyə götürürsünüz. Düz 20 illik avadanlığın 19 illini siz icarədə saxlayacaqsınız da. O belə çıxır ki, faktiki olaraq siz o aktivi verirsiniz və ümumiyyətlə saysaz bu avadanlığın arenda ya verdiyi pulları, onlar avadanlığın dəyəri qədər olacaq. Siz faktiki hüquqi forma tərəfindən siz bunu elə göstərmişsiniz ki, doğrudan da bu arendadır, bu mənim avadanlığım deyil, amma məqsədə baxsaq, faktiki olaraq siz avadanlığı almışsınız, hansısa bir prinsiplərə görə, bəlkə də biz bilirik ki, olur ki, siz xarici şirkətlər gəlir və onlara icazə vermirlər hansısa bir avadanlığı öz adına alsınlar və onlar məcburdurlar hansısa yerli nümayəndələr, yerli ayrı şirkətlər alsın və onların arendalarını götürsünlər. Amma mühasibat hüquq prinsipləri elədir ki, sən bunu arenda kimi yox, sən bunu öz avadanlığın kimi göstərməlisən, öz aktivin kimi göstərməlisən. Ona görə ki, sən onu kontrol edirsən faktiki olaraq. Ona görə yadınıza saxlayın, aktiv hələm ona sahib olmaq demək deyil, onu kontrol eləmək kifayətdir ki, onu siz aktiv kimi tanıyasınız. Öhdəliklər də biz bilirik. Öhdəliklərdən qarşı doğru mən imanirəm ki, heç nə deyə bilməyəcək sizə təzə, amma hamıya aydındır bu konsepsiya, nədir? Buyur. Tam bir günə cəhəyə onun necə edilir? Hə? Son bir maktəbi dövrəmə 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 kirayə yox, kirayə verirsiniz, yox, kirayə götürürsünüz. Kirayə pulu verirsiniz, təzən orta işinə də. Siz kirayə pulu ödəyirsiniz, amma o kirayə pulunu da siz ayrı cür özünüzdə. O, biraz doğru çətin konsepsiyadır da, o, bu mühasibat hüquqatının finansiniz adlanan bir konsepsiyasıdır da. Siz onu, siz götürürsünüz, o aktivi özünüzdə aktiv kimi tanıyırsınız. Və o biri tərəfdən də gələcəkdə veriləcək arenda pullarının bugünkü present value-sunu sayıb öhdəlik kimi özünüzə göstərirsiniz. Və hər zaman arendanı verdiyicə o öhdəliyi azaldacaqsınız. Dəcə, arenda pulu sizə xərç kimi oturmayacaq sizin income statement-ınıza. Həmişə, hər il arenda pulu verdiyicə siz öz öhdəliyinizi azaldacaqsınız, amma income statement-ınıza isə xərç kimi sizə depreciation, doğrudan da amortizasiya oturacaq. Və biz advanced level buğalteriyadır o doğru, buyurun. Amma mən prosta istəyərdim ki, siz sadəcə konsepsiyanı başa düşərsiniz, də? Biz doğrudan da mən gəlsəm, mənim proyektimə entry level-də staff verməyə desək ki, aktiv doğrudan da kontrol əsasdır və açsa desək ki, həm olsun indi də, bu arendadır. Gərək biz baxaq ki, doğrudan da bu aktiv kimi tanımalıdır və arenda mən deyəcəm, bu doğrudan da çox ağırlı olandır. Avtomatik reytingi onun qalxacağını gərək sadəcə yanınıza çalışın saxlamaq. Sizin bilirsiniz, mən soru paylaşıb və rent sayılmamalıdır. Sonunda onu onun üçün bizə getməkdəyirsə, biz yenə də sizə düzgün edirsiniz. Siz o finance konsepsiyası, orada bilirsiniz necə, bir neçə kriteri var da, olur ki, hərdən doğrudan da sən arendaya götürürsən və deyirsən ki, axırda bunun sahibkarlığı mənə keçəcək. Onda faktiki olaraq biz başa düşürük ki, bu sizin aktivinizdə, prosto nəyə görəsə belə hüquqi formadan olursunuz. Amma hərdən ola bilər ki, axırda istifadə arendanın axırında, arenda müqaviləsinin bitir-bitir,
sizə heç sahib gəlib keçməyəcək. Amma arenda o qədər vaxtadır, mən sizə misal gətirdim də, 20 il necə deyərlər, istifadə müddəti olan avadanlığın 19 ilini siz arendaya götürürsünüz. Deyəm, o bir il ərzində şirkət onun, o avadanlıqdan qalmış axırıncı bir il. Siz faktiki olaraq da, o avadanlığın sahibkarlığı həmin şirkətdə olacaq, amma o avadanlığın heç bir dəyəri qalmayacaq. Bütün o avadanlığın dəyərini siz istifadə eləmişsiniz. Ya da ki, o ayrı bir prinsip var orada ki, siz ödədiyiniz arenda pullarının bugünkü dəyəri present value konseptində, əgər avadanlığın dəyərinə bərabərdirsə, faktiki olaraq siz gedib bazarda o həmin avadanlığı ala bilərsiniz. Nə, bunun hansısı bir məqsədlə eləmişsiniz, onu da fikirləşmək lazımdır. O qədər biz həmişə substance only form deyirik. Bugünkü dəyərlə məsələ, yoxsa həmin 20 ildən sonraki olacaq? Yox, bugünkü dəyərlə məsələ. Son present value-sında bu hazır elə bir şeydir ki, gələcəyə çalışırlar future value baxmayaq. Present or past value, historical or present value. Ötəliklər bu arasında bir dedik və kapital. Biz kapital deyəndə biz deyirik ki, sahibkarların aktivlərdə qalıq interest, qalıq maraqları. Bu, doğrudan da düzgündür demək. Biz heç vaxt demirik ki, öhdəliklər aktivlərdə kreditorların qalıq maraqlarıdır. Ona görə ki, biz bilirik ki, əgər hansısa şirkət iflasa uğrasa, birinci kreditorların borcları ödənilir və əgər nəsə qalsa, sonra səhmdarlar arasında bölüşdürülür. Ona görə ən birincisi biz deyirik ki, şirkətin aktivləri, öhdəlikləri və əgər hansısa qalıq dəyər varsa, bu sahibkarlara. Bu, nədən ibarət ola bilər? Bu, kapital qoyuluşlarından ibarət ola bilər, ya da ki, bölüşdürülməmiş mənfəət. Şirkət ilbəyil mənfəəti yığır-yığır, əgər o bölüşdürülürsə, dividend halında, onda dividend kimi. Əgər bölüşdürülmürsə, o hamısı yığılır, o şirkətin kapitalı kimi. Ona görə ki, şirkət pul qazandıqca onun aktivləri də artır, kapitalı da artır. İnkom statement. İnkom statement daha hamımız başa sürük. Biz bu gəlirlər haqqında hesabat adlandırırıq. Sonra xərcləri, gəlirləri, zərəri və inkom deyəndə mənfəət deyəndədir. İngilis dilində inkom, revenue ayrı konseptlərdən, ancaq Azərbaycan dilində hamısı gəlir adlandırır. Amma soruşmaq istəyərdim, hamı başa düşür revenue ilə gain deyilən bir konseptlərin arasında fərqi nədir? Revenue məsələdə bir hansı qalıqdır, yəni ki, sales-dən gələn vardır. Amma gain isə biz hansı equipment-də məsələdə 10 dollar aldıq, amma onu satanda o həmən bizim postumuzdan çox satırıq. Mən razı deyiləm, o da sales-dır, bu da sale-dır. Sən produkt satdın, sale-dır, avalanmaq satdın, o da sale-dır da. Onu da yəni ki, bir cost-dan çox. Yox, yox, sən produktu da istehsal eləsən belə, ya da ki, alıb satsan belə, sən onu aldığından çox qiymətlə satırsan. Mən istəyirəm təzə adamlarda danışsın da. Hə, buyur. Biri sən operational-dır, sən bunu yəni gündəlik edirsən, digər ki, sən usual olmaq, amma elə deyil bir ənə. Dəyəsən, bürmə? Düzdür, düzdür. Nəfərmə belə götürsək ki, neft şirkəti üçün gəlir nə olacaq? Neftin satışını. Amma neft şirkətini götürüb hansısa buruqlarından biri satsa, onda o gəlir olacaq, yox, o hansısa gain olacaq, ya da ki, loss olacaq. Xərc də həmin bir şeydir də. Okey. Bunu da biz başa düşürük, laf əlan, təşkil edək. Bunu da danışdıq, net income da bilirik. Və biz başa düşürük ki, əgər şirkət xalis mənfəət əldə edirsə, onda onun kapitalı bölüşdürülməmiş mənfəət adlanan liniya kapitalda retained earnings artır. Nəyə görə? Ona görə ki, fikirləşirik, əgər şirkət əldə gəlir, əldə edirsə, o deməkdir ki, onun aktivlərinin dəyəri artır. Aktivlər artırsa, ya pasivlər artmalıdır, ya da kapital artmalıdır. No, gəlir əldə edərək bizim heç bir öhdəliyimiz yaranmır. Yox, bizim aktivimiz yaranır. Ya pul vəsaitdə olur, ya da ki, alınacaq məbləğlər yaranır da, istifadə edən. Amma pasivlərimiz yaranmır. Amma o biri tərəfdən pasivlərimiz yaranmır düzgün deyil. Bizim səhmdarlar qarşısında öhdəliklərimiz yüksəlir. Əgər biz gəlir qazanırıqsa, o bizim gəlir, şirkətin gəliri deyil ki, o səhmdarların gəliridir.
Deməli biz o gəliri onlara borcluyuq. Ona görə bizim kapitalımız da artır. Amma hələ ki biz söz verməmişik, dividend declaration eləməmişik, səhmdarların heç bir gəliri yoxdur. Bu gəlirə, bu şirkətin gəliridir. Və kapitalda dəyişikliklər barəsində də hesabat buraxılır. Biz də orada göstəririk, ümumiyyətlə, kapital nəyə görə dəyişib, tam kapital qoyuluşları olub, ya da ki, bu il ərzində bu qədər mənfəət ya zərər olub, ya da bu qədər dividend paylanılıb və ona görə kapital dəyişir. Və dividend nədir? Biz qazanılmış mənfəəti biz səhmdarlara paylayırıq. Axırıncı əsas danışdığımız bu pul vasitli sahiblərin dövriyyəsi haqqında hesabatdır. Burada görsün yazılıb ki, bu hesabat 3 hissəyə bölünür. Operating, investing və financing. Operating nə olacaq sizcə? Operating hissəbi cash flow. Cash flow, bəli. Əməliyyat. Biz faktiki olaraq bizim income statementdə hansı əməliyyat xərcləri və gəlirləri var. Onların qarşısında aldığımız pul vəsait və ya da verdiyimiz pul vəsaitləri biz operatingdə oturacaq. Investingə nə oturururuq ümumiyyətlə? Biz equipmentə alsaq, biz bu bir investisiya qoyuluşudur. Hansısa şirkətin səhmlərini alsaq, ya da ki, bond, security nəsə alsaq, avadanlığı satsaq, bu da investisiya fəaliyyəti sayılır da. Dəsək, nə aldın satmaq da sayılır. Dividend almağı qoyacaq. Amma bu biraz sıxılma prosesi, onu operatingdə də qoymaq lazımdır. Biz makrodan keçirik ki, avadan satanda, əgər avadan əvvəl inventoryda olsun, onda inventory alır. Amma avadan satandan sonra ucaq inventory düşməli. Yox, baxır, avadanlıq necə deyirsən də, həmişə sən şirkətə baxmalısan. İnventory, avadanlıq inventory deyil. Əgər sən süt istehsal edirsən və sənin orada süt istehsal üçün avadanlığı var, bu sənin inventarin deyil. Sənin inventarin bu istehsal olunmuş süt paketləridir. Dəsə onları satanda sən inventar istəyirsən. Avadanlığı satsan, sən ucaq avadanlıq liniyasına, fixed asset liniyasından onu siləcəksən. Ona görə süt satışından alınan gəlirlər hamısı operating cash flow ilə oturacaq. Gəlir yox, pul bu məsələdə. Amma bu avadanlığı satsan, ucaq onu oturacaqsan investisiya. Biz financing onda nədir? O şey, liabilities nə bağlıdır? Hansı bir borç, iş olsun bağlı. Financing cash flow nə olacaq? Maliyyələşdirmə cash flow. Kapital. Biz səhmdarlar sənə pul şirkətə qoyanda bu maliyyələşdirmə fəaliyyətidir və ora gedəcək. Dividend ödənişləri də maliyyələşdirmə. Ona görə ki, dividend nədir? Səhmdarlara return də ödənilən, onlar da gələcək. Əgər siz bankdan hansısa bir kredit əldə edirsiniz, o da maliyyələşdirmə. Amma həmişə danışanda, ümumiyyətlə, hansısa bir konsepsiya haqqında biz danışanda, biz həmişə fikirləşməliyik, hansı şirkət və hansı industriya haqqında biz danışırıq. Onun qeyd ki, kredit. Kredit, ümumiyyətlə, süt istehsalçısı üçün kredit maliyyələşdirmə olacaq. Amma bank üçün bu əməliyyat fəaliyyəti olacaq. Dəyəcə, onu hər işə fikrinizdə saxlayın. Və ümumiyyətlə, məncə, buhalteriya, audit, finans, belə bir sahədir ki, orada heç vaxt nə düz, nə səhv cavab yoxdur. Həmişə siz orada ehtimal etməlisiniz, nəsə, assumption deyilən bir şey. Həmişə ehtimallara fərz etməlisiniz, düzdürəm. Fərz etməlisiniz və onların əsasında durmalısınız öz cavabınızı. Həmişə sizin cavabınız düzgün ya səhv olmağı, siz ehtimal etdiyiniz və konsepsiya qurduğunuzdan asıldır. Və cash flow da belə. Və notes haqqında mən danışmaq istəyirdim də oradan, ona görə ki, notes elə bir şeydir ki, çox adam bunun heç bundan anlayışa alıb. Notes to financial statements nədir? Nə, ümumiyyətlə ki, kimsə görüb nə baxsa full set financial statement 1, 2, 1, 2, 3, 4, 5, 6, ok? Aman, good, it's better. Sən bəs görmüsən nə baxsa financial statement? Aha, əla. Orada notes var financial statement. Footnote,
notes, notes, disclosure notes, açıqlamalar. Azərbaycan dilində biz açıqlamalar yazırıq. Hansı açıqlamaları siz tanıyırsınız? Oxumayın orada. Özünüz. Mən 50-60 səhifə yazılar. Hə, 50-60 səhifə, düzdür, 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 düzdür. Orada nə ümumiyyətlə açıqlanır? Mən o interpretation and metodlar falan, hər şey açıqlanır. Sonra accounting policies. Accounting, ən birincisi mühüm mühasibat uçuq prinsipləri açıqlanır. Nəyə görə? Biz indi, biz biraz qabaq sizlə danışırdıq ki, investorlar bir maliyyə hesabatı ilə o birisi ilə müqayisə etmək imkanı əldə etməlidirlər. Əgər siz öz mühasibat uçuq prinsiplarını açmayacaqsınız, onda onlar fərqli-fərqli amortizasiyayı görəndə eyni şirkətdir, eyni avadanlıqları var, eyni aktivləri var. Amma görürlər ki, birinin amortizasiyası çoxdur, o birisinin azdır da. Onda bu iki səbəbdən gələ bilər. Biri yəqin ya da çox ucuz avadanlıq əldə edir. Ucuz avadanlıq, amma nəyə görəsə çox baha əldə edir və ona görə o avadanlığın istifadə müddəti azdır və onun amortizasiya xərci çox olur. Ya da ola bilər ki, bunların doğrudan da mühasibat uçuq prinsipləri fərqlidir. Ona görə mütləq baxmaq lazımdır. Sonra yaxşı bir məsələ olar pul vəsaitləri və pul ekvivalentləri adlanılan bir konsepsiya var. Pul ekvivalenti nədir? Kimsə eşitdik o da? Təşrif pul varmış, bəli. Niyət? Qısa məhdədə. Right, exactly. Bilsiniz necə? Qiymətli kağızlar ola bilər, depozitlər ola bilər də. Həmişə və hamı baxanda kəşəyə görür ki, bəzi şirkətlərdə 150 milyonda, çox da böyük şirkətin fikirəşin ayalı, 150 milyon bunlar niyə? Bunlar öz karantında, cari hesabında saxlasın. Ona ki, cari hesaba heç bir faiz gəlmir belə baxanda da. Bu çox, biz də bilirik ki, pul vaxt keçdikcə dəyərsizləşir. Ona görə mümkün qədər sənin pul vəsaitləri sən harasa depozitə qoymalısan ki, heç olmasa onda faiz gəliri əldə edəsən. Və şirkətlərsə bilirlər ki, indi hansısa müəyyən qədərdə pulu onlar depozitə qoydururlar, amma hansısa likvidliyi əldə saxlamaq üçün onlara maksimum 3 aylıq qısa müddət. 3 ay ərzində likvidləşdirə bilən aktivlər lazımdır. Ona görə şirkətlər 2 aylıq, 3 aylıq depozitlər götürə bilərlər. Bu depozitləri onlar sakitcənə cash kimi, pul vəsaitləri kimi adlandırıb öz balansına uzdura bilərlər. Amma biz mütləq mühasibat uçuq prinsiplərini oxuyanda biz görəcək ki, yox, bunun pul vəsaitləri sadəcə cari hesabında oturduğu pul vəsaitləri yox və 2-3 ay müddətli, qısa müddətli depozitlər ya da ki, danışdığımız bondlar ola bilər, hansısa maliyyə aktivləri də ola bilər. Sonra nə dedik? Information about entity, mütləq şirkət haqqında informasiya, kim açılıb, əsas şirkətin hansı törəmə müəssisələri var, törəmə şirkətləri var. Şirkətin çox mütləq bir informasiya sayılır, şirkətin sahibkarları kimdir. Əgər bu şirkət, nə bilmir, bir-iki nəfərdirsə və bunun parent şirkətində heç bir maliyyə hesabatı buraxmırsa, onda ən yuxarıda dayanan sahibkarın adına qədər açıqlama olmalıdır maliyyə hesabatlarında. Amma bizim Azərbaycan qanunvericiliyinə görə bu konfidensial informasiya sayılır və ona görə şirkətlər onu açıqlamaya da bilərlər. Sonra, new standards. Həmişə olur ki, siz maliyyə hesabatlarını hazırlayılmaq anda, deməli, 2011-ci ilin maliyyə hesabatlarını hazırlayırsınız, ya 2012-ci ilində və 2012-ci ilində hansısa standartlar hələ təzə versiyası ya təzə standart buraxılmıq. Amma bilirsiniz ki, ya da ki, 2012-ci ilin axırına spesifik konsolidasiya üzrə təzə bir IFRS 10 buraxılıb. Amma bu standart 1 yanvar 2013-cü ildən başlayaraq tətbiq olunacaq. Amma siz bu barədə də informasiya verməlisiniz ki, maliyyə hesabatının istifadəcəsi bilsin ki, gələn ildən başlayaraq şirkət təzə standartı tətbiq edəcək və hansısa rəqəmlər dəyişə bilər göstərdiyindən. Detailed breakdown, daha da detallı açıqlamalar var. Onun ki, balansa baxanda biz görəcəyik bir dənə liniya. Avadanlıq, binalar. Amma o avadanlığın binaların bir liniyasıdır da. Amma
nə qədər onların dəyəri idi, nə qədər onların amortizasiyadır, yığılmış amortizasiya, bəlkə hansısa dəyərsizləşmə olub, impairment loss olub da, impairment alan, hansısa bir, ola bilər ki, siz hansısa, bilməm, bu il ərzində nə qədər alınıb, bu il ərzində nə qədər satılıb. Biz bu cür informasiya, ya da ki, pul vəsaitlərinin hansı kassada olan pulda, hansı məbləq bankda, o cari hesabında olan pulda, hansı məbləq, hansı cür depozitlərdə oturulduğu pullardır. Bu haqda məlumat açıqlanır. Və digər mühüm məlumatlar. Related party balances and transactions. Əlaqəli tərəflərlə transaksiyalar və balanslar mütləq açıqlanmalıdır maliyyə hesabatlarında. Nəyə görə? Əlaqəli tərəflər kimdir? Yox. Buyur. Da, şirkətin işçilərin yox, şirkətin sahibkarların qohumları olan. Qohum da biz necə, biraz ailə üzvləri, yaxın ailə üzvləri. Ya da ki, ola bilər ki, şirkətin sahibkarlarının ayrı bir şirkətləri ola bilər. Hansı ki, bu qrupa daxil deyirlər. Və o şirkətlərlə bunlar balansda, transaksiyalar ilə bu çox bir bu nadir hal deyil, bu dünyada da belə bir şey var. Biz bilirik ki, olur ki, bir qrup açır, bank qrupu istəmir də indi qatışdırmaq bir industriyalara olur. Tam bir dənə bank qrupu açır, o bir tərəfdən də gedir özü üçün tikinti şirkəti açır. Və tikinti şirkətinə kredit olanda götürür, bu gedir, o həmin bankdan alır. Və amma nəyə görə bu balanslar və transaksiyalar açıqlanmalıdır maliyyə hesabatlarında? Necə fikir? Nəyə görə mütləq bir haldır ki, şirkətin əlaqə tərəflərlə olan balans və transaksiyaları mütləq açıqlanmalıdır. Buyur. Başqalarına da göstərir, buna da göstərir. Nəyə görə? Yox, çirkinlikdən necə getmir səbət. Bizə nədən gəlir? Ona gəlir ki, bu praktikada göstərilir ki, əlaqəli tərəflərlə işləyəndə sən bu transaksiyaların necə deyərlər, terms, şərtləri fərqli ola bilər. Ona gəlir ki, sən öz bankımdan alın, mənim bankım, nəsələr, Centrobankdan bu krediti 5%-dan alır, mənə 6%-ya verir. Üçüncü tərəfə 10%-dan verir, mənim de öz tərəfimdən mənə 6%-dan verir də. Amma bu, elə on görsədir ki, əlaqəli tərəflər arasında transaksiyalar bazar prinsiplərinə uyğun olmaya bilər. Və ona görə ola bilər ki, siz göstərirsiniz ki, sizin böyük kreditləriniz var. Amma sizin gəlirlər haqqında hesabata baxanda biz görürük ki, faiz xərcləri çox azdır. Deyir, bu yaxşı şirkətdə görürsünüz, faizlə necələr gedir, yaxşı-yaxşı kreditlər, pulsuz faktiki kreditlər. Amma sonra siz açırsınız əlaqəli tərəflərlə olan transaksiyalar açıqlamasını və görürsünüz ki, abba, bütün bu kreditlər deməli belədir ki, öz bankından alıb ona görə də. O demək deyil ki, bu şirkət o birisindən yaxşıdır və bəlkə yaxşıdır, bunun yaxşı əlaqəli tərəfləri var, o baxımdan yaxşıdır. İndi kimə, hansı investor nəyə baxır da, o bir investor bunu çox riskli hesab edə bilər də, ona görə ki, bir biznesi, bir insanın, sahibkarın bir biznesi hansısa pisləşə bilsə, bu biri biznesdən götürüb, bağlayıb, o birisindən çıxarda bilər. Ona görə bu çox mühüm informasiyadır və events after the reporting period, biz necə siz maliyyə hesabatlarının 31 dekabr olur, sizsə yarım il sonra bıraxırsınız da və bu yarım ildə nəsə baş verə bilər ki, o məlumat açıqlansa, çox istifadəçilərin qərarına çox mühüm bir impact edə bilər. Ona görə bu çox vacibdir. Belə götürək də, sizin bir dənə zavodunuz var, süd istehsal edirsiniz. Dekabrın 31-i hər şey əlaqədir, yanvarın 15-i yandı zavod. İndi maliyyə hesabatını açıqlayan, bıraxaq, heç nə vaxtda yazmayaq, investora qarşı düzgün olmayacaq. Biz bilirik, bu zavod yanvarda yanır. 31 dekabrda bıraxılan maliyyə rəqəmlərinə heç bir faktiki olaraq
dəyişiklik olmamalıdır. Ona görə ki, bu doğrudan da transakt bu hadisə yanvarda olur. Amma investor onu bilsə, ucu biləcək ki, yaxşı da, indi bu il yaxşı idi, amma gələn il biz bilirik ki, zavod yanıb. Bu da belə. Bəs hamı, əgər sualınız varsa, açıqlamalar haqqında. Bəs açıqlamalar çox vacibdir. Sahibkar olaraq, investor olaraq, financial analyst olaraq, business case competition-ın iştirakçısı olaraq, əgər siz maliyyə hesabatlarına baxırsınızsa, sadəcə 4 dənə maliyyə hesabatı ilə məhdudlaşmayın. Mütləq onların açıqlamalarına da açıq baxmalısınız. Need for financial accounting standard. Oradan da bu konsepsiyanı biz ucu biraz əhatə etdik. O baxımdan ki, biz anlaşdıq ki, olmaz ki, hərə istədiyi mühasibət ucuz prinsiplarını tətbiq etsin. Kim necə istəyir, hələ də bulsun. Kim necə istəyir, onu yazsın da. O icazə verilmir bu hallara. Ona görə də dünyada bir neçə cür maliyyə uçot prinsipləri yaranılır. Ümumiyyətlə, hər ölkənin öz maliyyə uçot prinsipləri var. Azərbaycanın da national standards var. Amma biz hamımız tanıyırıq ki, dünyada iki dənə ən mühüm maliyyə standartları var. Hansılardır? US GAAP. US GAAP, basnamın necə dənə Amerika, US və o tərəflərin, o kontinentdə olan şirkətlər tərəfindən tətbiq olunur. Amma Azərbaycanda da mən şirkətlər tanıyıram, hansılar ki, US GAAP-a görə maliyyə hesabatlarını buraxırlar indiyənə qədər. IFRS-ə keçmək istəyirlər, amma çətindir görəsə. Var, var. Anlamı bilsin necə, bizdə milli mühasibə uçotları deyəndə ki, bizdə maliyyə hesabatlarının təqdim, audit olmuş maliyyə hesabatlarının təqdim edilməsinə görə heç var bir ki, qanundan, o mən bildiyimə görə konsolidasiya, öz holdinglər üçün, holding şirkətləri konsolidasiya olunmuş maliyyə hesabatlarını mütləq hazırlayıb auditdən keçirməlidir və auditdən keçirildiyi anda öz web saytında ya da ki, web saytda olmadığı halda qəzetdə peçat olmalıdır. Banklar mütləq buraxmalıdır öz web saytlarına. Sonra straxavoylar, insurance şirkətləri də eləməlidir, sığorta şirkətləri, bəli. Amma o bir ki, heç bir şirkətləri, ki, sən holding deyilsən, konsolidasiyadan yoxdursa, maliyyə institutu deyilsənsə, sığorta şirkəti deyilsən, mən bilən sənin heç yoxdur belə bir tələb ki, sən öz maliyyə hesabatlarını audit edib. MMC isə mən bilən yox. Düz, mən bilən o bir sektorlar o bir ki, öz istəyindən asılı şirkətlidir. Onun ki, ümumiyyətlə də belə baxanda o çətin deyil də, düz, hamı Ernst & Young, PwC, Vicfora, müraciət edilmir. Çox bu balaca şirkətlər var. Ümumiyyətlə, independent adamlar var, hansının ki, lisensiyası var, gəlirlər, yoxluyurlar, dəy verirlər belə baxanda. Deyim ki, sizə, əgər MMC-də şirkət səhiblərini heç bir birjada satmır, Azərbaycandan kənara çıxmasa, belə baxanda heç kim onun maliyyə hesabatlarını götürüb analiz eləmir və heç kim ona heç nə deyə bilmir. Sadəcə vergi baxımının o vergi ayrı ümumiyyətlə qanunvericilikdir, ayrı qanunvericiliyə görə təmsillənir. Ona görə verginin bura qatmamalıdır. Bu, IFRS adlanılan bir fair representation gücüklər, onlar faktiki olaraq bugünkü gündə Azərbaycanda volontör səviyyəsindədir. Maliyyə institutlarından başqa, bir də tam holdinglərdən başqa. Onun ki, maliyyə institutları da nəyə görə? Ona görə ki, onlar çox public entity sayılırlar. Ona görə ki, Azərbaycan dövlətində çox insanlar orada depozit saxlayırlar və bu risk baxımından onlardan belə tələbləri çox yüksəkdir. Biz danışırıq, deməli, financial accounting standards əsasnamının IFRS-i tanıyırıq, GAAP tanıyırıq və burada yazıldığı kimi də hamı tərəfdən bunlar qəbul olunan bir standartlardır, amma bu qəbul olunma bil ki, məcburi deyil. Bəzi, of course, da sən New York Stock Exchange-də, London Stock Exchange-də öz səhmlərini buraxmaq istəyirsənsə, mütləq onlar
gərək bu standartlara uyğun hazırlansın. Ayrı cürsə doğru sənin öz öz qərarında istəyirsən, elə istəmirsən elə. Global Accounting Standards biz bilirik ki, deməli, bundan qabaq International Accounting Standards Committee mövcudu idi və o 41 dənə International Accounting Standards atmışdı. İndi sonra adlandırdı ISB, International Accounting Standards Board və bugündən başlayaraq IFRS-lər buraxır və 13 dənə IFRS buraxır. Bunu keçmiş IAS-ləri dəyişərək onları IFRS kimi buraxır və hansılarısa dəyişir, birləşdirir, bölüşdürür və bu proses həmişə davam edir və həmişə davam edəcək. Ona görə ki, dünya dəyişir, biznes dəyişir, prinsiplər dəyişir və standartlar da onlarla bir həyatda getməlidir. Və ən böyük dəyişikliyi hansı ki, indi əldə tutur, indi yer alır, bu USGAP-la IFRS-in ümumiyyətlə birləşməsi. Bu haqda doğru mən 2009-cu ildə CPA imtahanlarından keçirdim və mən onu deyirdim, sən bilirsən CPA-yə yalnızca IFRS-la USGAP converge olunacaq və ümumiyyətlə CPA sayılmayacaq, hamı indi SC-yə verməlidir, mütləq SC-yə. Mən doğru ondan ucu 4-5 il keçdi onun üstündən, 4 il keçib üstündən. Hələ də convergence başlamaq üzrədir, hansısa doğrudan da danışıqlar gedir, hansısa edirəm o hələm ki, məncə, bəlkə də mən heç görmədim, mənə nəsib olmadı bu convergence-i görməyə səyətim, bunu bilmək olmaz. Bəlkə qoca olanda biri gördüm, nəvələrindən biri gəldi ki, va, converge olundu. Fərziyyələr haqqında danışmaq istəyərdik. Deməli, əsam çıxanan bir şey, hər hansı bir standartı fərziyyələri var. 4 dənə əsas fərziyyələr haqqında danışmaq istəyərdik. The separate entity assumption, unit of measure, going concern and periodicity. Separate entity assumption, kim deyə bilər, nədir o? Kimsə? Həmişə iki nəfər cavab verir, istəyərdim ki, biraz, yaxşı, separate entity assumption. Separate assumption olabilir, yəni, biznesin sahibi, biznesin ayrı hesab olmalı. Yəni, biznesin sahibi öz malı, biznesin malı kimi təqiq olmalı. Doğru, onun da, biz maliyyə hesabatına baxanda, biz həmişə başa düşməliyik ki, bu bir, hansısa maliyyə hesabatında çox aydınca deyilən şirkət haqqında gedir. Nə onun sahibkarları haqqında, nə bəlkə də ola bilər ki, bu sahibkarların ayrı şirkətləri haqqında. Düz iki şirkətin əgər birləşmiş, konsolidasiya olunmuş hesabata baxırıqsa, onda biz başa düşməliyik, hansı şirkətlər bu konsolidasiya olunmuş hesabata daxil olur. Həmişə bilməliyik ki, ümumiyyətlə, hesabata baxanda, reportinga baxanda bir entity tərəfindən baxmalıyıq ona. Bir ya bir group of entity deyəndə də şirkət qrupu. Bəs unit of measure assumption nədir? Ölçü dəyəri. Fərziyyəsi. Ölçü dəyəri. Yox. Birəşin, əgər biz sadəcə sadəcə bizim aktivlərimiz var, pasivlərimiz var. Biz onları göstərəndə hansısa bir dənə ölçü dəyəri seçib, o ölçü dəyərində bütün bizim maliyyə durumumuzu, vəziyyətimizi göstəririk. Bu... Valyuta, bəli, qarəsi. Valyuta hansında ki, biz göstəririk. Sadəcə, növbəmin, avadanlığı manatla və öhdəlikləri hansısa dollarla göstərməyə o düzgün olmadığına gərək ki, bir maliyyə hesabatı bir ölçü dəyərində göstərilməlidir və bütün aktivlər bir ölçü dəyərində, pasivlər, bütün məlumat bir ölçü dəyərində hazırlanır, təqdim olunmalıdır. Going concern assumption. Aha, bir nəfər bilir. Məsələ, bilmir going concern assumption? Bör. Biz maliyyə hesabatını biz hazırlayırız. Şirkətin rəhbərliyi hazırladıqca belə bir fərziyyə tutur ki, bu şirkət maliyyə hesabatları buraxıldıqdan sonra foreseeable future deyirlər ingilis dilində. Biz
görünə biləcək gələcəkdə də demə biz deyə bilmərik indəfini. Biz deyirik ki, görünə biləcək gələcək dövründə biz gözləyirik ki, bu şirkət normal fəaliyyətini davam edəcək. Əgər görsək ki, şirkət bir il ərzində görsək ki, doğrudan da şirkət öz öhdəlikləri qarşısında dayana bilməyəcəyi mövcud olan aktivlərlə və şirkətin hansısa bir maliyyə vəziyyəti problemləri varsa, biz ümumiyyətlə şirkət bu halı öz maliyyə hesabatlarında açıqlamalıdır və biz auditor olaraq ümumiyyətlə öz rəyimizdə o məlumatı açıqlamalıyıq və deməliyik ki, bu şirkətin maliyyə vəziyyəti ilə problemi var və bu şirkət davam etməyəcək gələcəkdə. Ok, və periodicity nədir? Periodik. Fəaliyyəti hansısa bir dövrlərə biz bölməliyik. Öz timeliness, odur ki, vaxtı-vaxtında hesabatı bıraxmalıyıq. Periodicity deməkdir ki, bölməliyik. Olmaz ki, biz hansısa period biz qoymalıyıq və o dövrlərə hazırlamalıyıq. Bunu əsbat çoxlarıq. Əla, mən çox... Həmin cillər yazılıb, əvvəlcəyin ki, bunu olur. Minitop mənəcər və əsas prinsiplar hansı ki, var, mühasibat prinsipları haqqında da daxmaq istəyərdim. Historical cost, öz tarixi dəyər, realizasiya, matching, necə deyərlər də bilməmiş, uzunlaşdırma, tutarma və full disclosure. Kim nə deyə bilər bu prinsiplər haqqında? Bunun nə üçün əlacı bu realizasiya? Yox, bir əsə. Faktiki olaraq, gəlin historical cost-dan başlayaq. Historical cost nədir? Ya, nədir, bilim sən əlif qaldırsın. Bu, o da tezə olar. Alınışın müddətdəki qiyməti ilə ölçülür. Yəni, aldığımız saladan olsun, en ölçülmüş. Bəli, bəli. Deməli, indi ən axırda bir məsəl gətirəcəm. Doğrudan da historical cost konsepsiyası var. İndi doğru standartlarda təzə bir konsepsiyalar, fair value konsepsiyası, bazar dəyəri konsepsiyaları da indi mövcuddur. Amma neçə illərdir ki, həmişə siz nəyi hansı dəyərdə almışsınızsa, həmin də, odur, hansı qiymət almışsınızsa, bu aktivin ya da ki, pasifin də dəyəri həmin məbləğdə göstərilməlidir. Amma təsəlikcə olub ki, təzə bir konsepsiyalar mövcuddur. IFRS-də, IS-16 icazə verir ki, siz öz avadanlıqlarınızı bazar dəyərində qiymətləndirib, bazar dəyərindən öz maliyyə hesabatlarında da göstərilməlisiniz. Söz, o sizin öz məcburi deyil, siz istəyən halda onu eləyə bilərsiniz, amma o demək deyil ki, siz indi bazar dəyərində göstərərək siz yaxşı olacaqsınız. Yox, siz ümumiyyətlə öz açıqlamalarınızda, disclosure notes deyilən halda, orada göstərəcəksiniz ki, bu avadanlığın historical-da tarixi dəyəri bu qədərdir. Mən bu qədər bunu qiymətləndirməyə sərf eləmişəm, ona görə bunun bazar dəyəri bu qədərdir və mən bu avadanlığı bazar dəyərində göstərirəm. Buyur. Bəli, bəli. Bəs o demək deyil ki, o özü seçməli, amma o demək deyil, aktiv və aktiv, o bir aktiv klasına görə edə bilər. Bəs hansısa aktivlərin, nəfələn, binaları o götürüb bazar dəyəri ilə göstərə bilər, amma avadanlığı isə tarixi dəyəri ilə göstərə bilər. O, icazə verilir. Realization nədir? Assets, cash, cashlə dəyələcək. Bəs sən hansısa, sən hansısa gəlirimi realization prinsip mövcud olduğu halda özünə göstərə bilərsən. Realization nədir? Ki, sən doğrudan da xidmətləri göstərmişsən ya da malları çatdırmışsan və sən əminsən ki, sən bu işə görə öz alınacaq məbləmləri əldə edə biləcəksən. Collectibility alınan bir şey. Əgər hansısa bir halda qeyri-müəyyənlik varsa, onda sən özün konservatizm prinsipuna tutaraq və realizasiya prinsipuna tutaraq sən o gəlir üçün də göstərməməlisən. Bu, realizasiyonda deyəndə biz gəlirlər haqqında danışırıq. Bəs matching nədir? Bu, expense. Bəli. Expense-lər və videoları izləyə
biz xərcə otuzdurmuruq da, biz balansa otuzduruq avadanlıq kimi və vaxt keçdiyincə ona amortizasiya edirik. Və amortizasiya prinsipi də avadanlığın istifadəsi ilə bağlıdır. Əgər görsək ki, avadanlığı ilbəyil eyni cür biz istifadə edirik və ilbəyil həmin miqdarda məhsul əldə edirik bu avadanlıqda, həmin miqdarda gəlir əldə edirik, onda avadanlığın qiymətini ümumiyyətlə istifadə olunacaq illər ərzində eyni cür bölüb amortizasiya yaza bilərik. Görsək ki, yox, avadanlıq nə qədər çox istehsal edirsə, o qədər çox tez köhnəlir və görsək ki, il bəyil biz cürbəcür istifadə edirik, bir il tam 100 dənə hansısa produkt, hansısa məhsul istehsal edirik, gələn il 50 dənə, o bir il baxışı istifadə eləmirik. Onda daha da məqsədə uyğun olar ki, istifadə əsasında bu avadanlığın qiymətini amortizasiya eləyəsən. Və burada görürsünüz, magic principle olur da, siz nə qədər gəlir əldə edirsiniz də bu istehsaldan da, nə qədər istehsal edə bilirsiniz, nə qədər gəlir əldə edirsiniz, o qədər də siz xərc hesab edib yazırsınız. Belə baxanda amortizasiya sistematik bir prinsip olaraq, amma o da magic principle-a uyğundur. İnventarda daha da aydın göstərilir də, sənin inventarın var, hansısa məhsulu istehsal etmirsən, inventara otuzdurmuşsan, onu satan kimi, gəlir əldə edən kimi bu inventarın dəyərini də sən balansdan silirsən öz xərcinə və tanıyırsan özünlə xərc kimi. Və full disclosure-da biz bilirik də, hər şey nə ki mühümdür, hamısı açıqlanmalıdır maliyyə hesabatında. Bütün mühüm hadisələr açıqlanmalıdır. Mən indi biraz audit haqqında da danışmaq istəyərdim sizə ki, ümumiyyətlə, maliyyə hesabatlarının istifadəçisi kimi bir audit rəyinə baxanda hansısa bir özünüz üçün qərar qəbul edə bilərsiniz. Deməli, audit də maliyyə hesabatları maliyyə uçotu standartlarına görə hazırlanır. Audit isə audit standartlarına görə aparılır. Ümumiyyətlə, beynəlxalq standartları, bir dənə beynəlxalq, International Accounting Standards var və US standartlarında var. Və biz auditi apararıq, doğru auditi necə aparırlar bu financial reportingdə heç bir ayda yoxdur, amma hansı rəy buraxılır, bu financial reportingdə aiddir. Bir neçə cür rəy buraxıla bilər, amma əsasən iki yerə bölünür. Bu, negative opinion deyilən bir şey və positive opinion. Negative opinion, audit baxanda audit şirkətləri doğrudan da çox böyük spektr audit ya şunu spektr edə bilərdir. No, IFRS və USGAP maliyyə hesabatları iki cür bölünür. Review, bir də audit. Review, biz bilirik ki, hər kvartal şirkətlər hansı ki öz səhmlərini birjalarda satırlar, onlar hər kvartal öz maliyyə hesabatlarını təqdim etməlidirlər. Amma hər kvartal audit keçmək sizə mümkündür. Özəl kvartal maliyyə hesabatları 15 gün ərzində gərək buraxılsın. Hər kvartal audit keçirmək mümkün deyil. Ona görə onlar review keçirilir. Review də daha bir analitik bir prosedurlardır, hansında ki, auditorlar gəlir, sadəcə bunu ora baxır, da belə sayır. Heç bir sənəd qaldırılmır, heç bir sənədə baxmır. Audit haqqında, audit eləyəndə sən audit sübutu yığmalısın, sən onun sənədlərinə baxmalısın, sən doğrudan. Amma review eləyəndə sən sadəcə gəlirsən, analitika eləyirsən, hansısa baxırsan ki, balanslar bir-birinə uyğundur və ümumiyyətlə review rəy verirsən. Bu da negative opinion adlanır. Negative opinion-da sən deyirsən ki, mən baxdım, mən maliyyə hesabatlarını review eləmişəm, mən maliyyə hesabatlarını audit eləməmişəm, bəlkə mən gəlib onları audit eləsəm, hansısa bir yeni məlumat mənim qarşıma çıxa bilər və mənim rəyimi dəyişdirə bilər. Amma, nəyə görə biz negativ deyirik bu rəyə? Deyir ki, amma elədiyim prosedurlara əsasən gözümün qarşısında heç nə gəlməyib ki, mən deyim ki, bu maliyyə hesabatları düzgün deyil. Dəs, negativ deyirəm də, mən demirəm ki, hər şey yaxşıdır. Mən deyirəm sadəcə ki, mən elədiyim prosedurların əsasında mən deyə bilərəm ki, bir şey yoxdur burada. Hər şey yaxşıdır. Dəs, mən bildiyimə görə hər şey standartlara uyğundur. Audit opinionlar isə pozitiv opinion.
vacibdir. Ona görə ki, sizin siz maliyyə hesabatına baxanda sizin auditor gəlib sizə deyəndə ki, mən sizə kvalifikasiya verirəm. Qualification yaxşı bir sözə oxşuyur, amma əslində çox da yaxşı bir söz deyil. Audit rəy baxımından baxanda ona. Qualifikasiya, ən yaxşı məsələ əgər sizdə unqualified opinion. Tərtəmiz, unqualified. Təmiz opinion-da o deyir ki, auditor deyir ki, mən yoxlamışam və yoxlama əsasında mən təsdiq edirəm ki, doğrudan da bu maliyyə hesabatları bu standartlara uyğun olaraq düzgün şirkətin fəaliyyətini və onun maliyyə durumunu və pul vəsaitlərin dövriyyəsini düzgün göstərir. Qualified isə o deməkdir ki, sən auditi edərən hansısa aspektə görə audit sübutu yığa bilməmişsən. Ya da ki, sən yığmasan və bilirsən ki, bu inventar ya da ki, hansısa maliyyə hesabatının bir hissəsi düzgün göstərilməyib. Və sən ürəyində onu əks etdirsən. Sən deyirsən ki, mən yoxlamışam, ümumiyyətlə razıyam ki, bütövlüklə maliyyə hesabatları uyğundur bu standartlara görə hazırlanıb. Lakin bir dənə məsələdən başqa və bir dənə paragrafda yazırsan ki, mən fikirləşirəm ki, mənim audit fikrim odur ki, inventar bu qədər məbləğdə aşağı ya da yuxarı göstərilib və bu düzgün deyil. Bu qualifikasiya deməkdir. Öz yaxşı söz oxşur, amma əslində audit rəyi baxımından pis sözdür. Bu, sizin sualınız var idi? Yox. Adverse opinion daha da pis məsələdir. Adverse opinion o deməkdir ki, hər şey pisdir. Mən audit eləmişəm və mən təsdiq edirəm ki, maliyyə hesabatları düzgün əks etmir. Şirkətin fəaliyyətini, şirkətin maliyyə durumunu bu yazıldığı startuplara görə. Düz bu deməkdir ki, təkcə inventarda yox, bir neçə yerdə sizdə problem var maliyyə hesabatlarında. Bu pis doğrudan da rəydir və ondan da pis rəy var. Disclaimer adlanır. Disclaimer deməkdir imtina etmək. Biz belə bir, çox qəribə bir rəy göstərir, amma rəydə biz yazırıq ki, bilirsiniz necə, biz ümumiyyətlə imtina edirik bu maliyyə hesabatlarına hansısa bir rəy vermək. Ona görə hansısa auditor gəlsə, desə sizə ki, siz necə, mən istəmirəm sizə indi adverse opinion verim də, orada yazılır ki, hər şey istəyir. Gəlin, mən sizə yazım ki, indi mən imtina edirəm də, vermirəm. Razılaşmayın, bu daha da pis məsələdir. Əgər auditor sizə ümumiyyətlə rəy vermək istəmirsə, o deməkdir ki, ümumiyyətlə auditor keçirə bilmir, ümumiyyətlə orada fraud çoxdur. Heç nə yoxdur, yox. Çox, mən deyərdim, əksinə. Biz məsələlər çoxdur. Audit oluna bilməyən məsələlər çoxdur. Və audit rəyi biz hamımız başa düşürük ki, çox mühümdür və lazımı rəydir. Onsuz heç kim baxmayıdır sizin maliyyə hesabatlarınıza. Və mən deyərdim ki, akademik konsepsiyalar haqqında danışmaq istəyirəm. Məncə, financial reporting haqqında danışanda ən yaxşı bir misal bu Enron kollaps. Kimsə burada oturanlar arasında tanıyır Enron. Aynen, Anderson'a dediyi de baktılar. Da. O da düzdü. Ben işlerden başlamasın. Ben işlerden başlamasın. Her kitap bahçesiz kalmış. Doğrudan da ama kimse bakıp yaxşı bir dokumental bir kino çekilip The Smartest Guys in the Room. Baxın kimsə, smartest guys in the room. Bu, Enron'un rəhbərliyi haqqındadır. Ken Lee, Mike Skilling. Bu, insanlar haqqında yaxşı bir kino çəkilib, ümumiyyətlə, kitab da yazılıb. Mən indi biz sizlə bir neçə konsepsiya üzərindən keçdim. Mən indi sizə bir iki dənə misal götürəcəm. Nəyə görə Enron belə bir iflasa uğradı? Enron hamı bilir, kim bilmir, böyük Amerikanın böyük bir energetika üzrə şirkətliyidir. Çox böyük şirkətliyidir. Top 5, Fortune, Top 10 şirkətlər arasında gedir. Enron 85-ci ildə deyəsən yaradılmışdı. Kenli bir insan tərəfindən yaradılmış bir şirkətliyidir. Sonra mümkün kimliyi bir neçə dənə çox ağıllı The Smartest Guys getirdi şirkətində, bu CEO, Skilling, bu CFO-lar. Və bu insanlar doğrudan da çox maraqlı bir konsepsiyalar başladılar getirməyə. Ən birinci konsepsiya onlar
gəlirləri bazar prinsipi ilə başladılar göstərməyə. Bazar dəyəri prinsipi ilə. Necə deməli göstərirdilər? Dəyəcə, onlar nə ilə məşğul idilər? Dəyəcə, onların qaz da satışı var idi, hansısa zavodları da var idi və pipeline-lar da var idi, hər şey. Ondan başqa onlar trading-dən başladılar məşğul olmağa. Trading-dən bundan almaq, o birisində satmaq. Dəyəcə, risk management servisləri, trader servisləri. Trader elə bir şeydir ki, onlar agentdirlər. Birindən alırlar, o birisinə satırlar və ümumiyyətlə, heç bir öhdəlik aparmırlar. Və ona görə bu transaksiyaları özündə gəlir kimi göstərməməlidir. Onlar bunların gəliri deyil. Bunların gəliri sadəcə bu göstərdiyi servis görə brokerage fee-lərdir. Amma necəsə olub ki, bu Enron şirkəti nail olub ona görə, ona ki, hər zaman müqavilə hansısa bir trading müqavilə imzalayarkən bu müqavilə üzrə alınacaq gəlirlərin bugünkü dəyərini sayır present value-sunu. Özündə gəlir kimi tanıyır. Və bunu Securities Exchange Commission necəsə qəbul eləmişdir. Ümumiyyətlə, ondan sonra bütün şirkətlər də başladı. Ştadı buna keçməyə. Düz, hər dəfə müqavilə bağlayaraq Enron şirkəti böyük məbləğdə gəlir tanıyırdı. Amma biz hamımız bilirik ki, gəlir gəlirlə, amma ən əsası puldur. Dəs, sən nə qədər istəyirsən müqavilə hazırlaya bilərsən, imzalaya bilərsən, göstərə bilərsən, amma sabah 2, 1 il, 2 il, 3 il gəlir bu vəsaiti gəlməyəndən sonra sən problemin olacaq. Sən nə? Maliyyələşdirmə lazımdır. Maliyyələşdirmə lazımdır, maliyyələşdirmələr götürürlər. Uğursuz proyektlər çox olurdu. Və onlar başladılar üçüncü şirkətlər, offshore-lar yaratmağa və o offshore-lara bütün öz öhdəliklərini keçirirdilər onların adına. Və çətin bir, çox, doğru mən 7 il işləyərək indiyənə qədər heç başa düşmürəm, necə onlar buna nail olurdular ki, ümumiyyətlə, Arthur Andersen böyük bir şirkət olaraq da bunların bütün çətin skemlərini başa düşə bilməyib və göz. Doğrudan Arthur Andersen-ı sonra, necə deyirlər, azərbaycanlıya, aprovdasiya ediblər. Də, pasmertmə. Prosta şirkət ucu lisensiyasını olan şirkət dağılmışdı, Ernst & Young tərəfindən bəziləri alınmışdı, mörc olunmuşdu. No, Arthur Andersen is not guilty anymore, məsələn, dedi. No, orada da spor növə prosta. Arthur Andersen'in bir dənə böyük səhvi var idi. Onlar başladılar öz bütün sənədlərini cırıb likvidasiya eləməyə. Enron case-i çıxan kimi onlar bütün işçilərinə dedilər və başladılar böyük shredding prosesi. Belə bir reklam var idi. Hanikinin reklamıdır. O vaxtdan yanındadır. Deməli, göstərirlər Happy New Year, Let it snow, let it snow. Göstərirlər ki, qar dökülür də, yaxşı iməhanı gedir, let it snow, let it snow. Bir də göstərirlər, qar yaxşıdır. Bir də göstərirlər ki, aqasda bir dənə evdir, ofis kimi. Enron'un işçiləri Dismaros babaqlarında kağızları shred edib, pəncərədən tökürlər, əslində o qar deyil idi, sadəcə shredded papers idi. Dəyəcə, bu keys doğrudan da çox böyük bir reklamlar, qəzetlər. No, sadəcə çox bir revenue recognition prinsipi var da, biz deyirik, conservatism. Unless it is earned, you do not recognize it. Siz onu qazanmayarkən, siz onu özünüzün maliyyə hesabatlarında əks etdirə bilməlisiniz. Biz görürük ki, ən birinci prinsip ona qarşı Enron getmişdi. Müqaviləni bağlayarkən, heç bir gəlir əldə etməyərkən, onu bugünkü müqavilə üzrə bugünkü gəlirin bugünkü dəyərini gəlir kimi tanımaq və 3 ildən sonra heç bir pul vəsaiti əldə etməyərək sən borclara uğruyursan ya da ki, olurdu ki, onlar böyük müqavilələr imzalayırdı və o müqavilələr dayanırdı, loss proyektlər olurdu. Amma bunlar qayıdıb onu silmirdilər, revenue-nu başlayırlar daha da göstərməyə. Biz Enron şirkəti doğrudan da çox böyük, yaxşı bir necə deyələr, məsəldir və ona görə yəqin ki, hər maliyyə kitablarını açarkən siz onu orada görürsünüz. Mən çox tövsiyə edərdim hamıya The Smartest Guys in the Room kinosuna ya da kitabına baxmaq. The Smartest Guys in the Room. O da da ən ağıllı insanlarda. Və çox maraqlıdır ki, də bütün bu məsələlərin açılması bir dənə McLean, çox cavan xanım, financial analyst, Fortune magazinin analistinin bir dənə
newspaper artikelindən başladı. Hardsındakı Kennedy bu şirkətin rəhbərinin başı, deməli bu elektrik cəryan belə cihazları olur belə. Onun üstündə göstərilmişdi başı və əlləri və burası hamısı transparent idi də və göstərmişdi ki the emperor has no cloak. Yəni imperatorun heç bir paltarı yoxdur da. Yəni göstərirlər, gözəl gəlirlər, amma belə baxanda şirkətin cash yoxdur. Is Enron overpriced? Yəni biz gördük ki bir ilə şirkətin stock price-ı 90 dollardan 1 dollara düşdü və 55 min nəfər 20 günün ərzində işsiz qaldı. Bu Amerika üçün böyük tragediya idi. Ona görə ki insanlar hamısı bu şirkətə inanıb bütün investisiya, bütün gəlirlərin bütün pullarını bu şirkətə qoymuşdular. Ona görə bu böyük bir corporation failure idi və ondan sonra audit failure idi böyük və ondan sonra çox böyük bir necə deyərlər, reformalar keçirilmişdi. Bu PCOB standartları yaradılmışdı, Sarbanes-Oxley Act yaradılmışdı, hansılar ki bu maliyyə hesabatlarının hazırlanması üzrə şirkətin daxili kontrol nəzarətinə görə prinsipləri. Ümumiyyətlə New York Amerikada sənədlərini satan şirkətlər gərək maliyyə hesabatından başqa, maliyyə hesabatına üzrə rəydən başqa daxili nəzarət üzrə də hesabat daxili nəzarət üzrə də rəy alsınlar müstəqil auditorlardan. Sonra çoxlu limitlər qoyublar. Audit rotation. 5 ildən bir audit partner bu proyektlərdə dəyişilməlidir. Conflict of interest-ə görə, ümumiyyətlə audit şirkətlərində bizdə ümumiyyətlə icazə verilmir ki, sənin qohumun işlədiyin şirkətdə sən audit edin, sən həmin proyektdə olasan. Çox, çox böyük limitlər qoyuldu bu Enron. Ona görə Enron belə baxanda Worldcom bir il sonra 2012-ci ildə Worldcom deyəsən ondan da böyük bir bankruptcy case oldu Amerikada. Amma o haqda nəsə heç kim çox danışmır. Amma Enron case-i ona görə ki, Enron case-i çox böyük reformalara səbəb oldu. Audit və ümumiyyətlə reporting və financial accounting industriyasında. What? Ha, belə. Doğru, bu axırıncı slayd idi. Mən sizə təşəkkür etmək istəyirdim. Bilmədirəm ki, maraqlı idi. Hansısa bir təzə konsepsiyalar özünüzə açdı. Təzə bir maraqlı. Bəlkə də bildiyiniz məsələ, bilirəm ki, biraz uşaqlar bildiyi məsələləri daha da genişdən baxdılar.